Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin Beynəlxalq və İctimaiyyət Əlaqələr Sektorunun müdiri bildirib ki, iyunun 18-dən 19-una keçən gecə Şəkinin Orta Zəyzid kəndinin ərazisində yerləşən tarixi Alban abidəsində bir qrup naməlum şəxs tərəfindən qanunsuz qazıntı işləri aparılıb. Mədəniyyət Nazirliyinin balansında olan 4983 nömrəli abidə Alban məbədi Qafqaz Albaniyasında 12-13-cü əsrlərdə xristian memarlığının ikinci çiçəklənmə dövrünə aid olan daha zərif və mürəkkəb quruluşlu Malik Zəyzid Kilsəsi adlı abidədir. Abidə Şəkinin Orta Zəyzid kəndində dağ yamacındadır. Bu gördüyünüz tarixi abidə kəndimizin Qafqaz Albaniyasına aid olan tarixi abidələrindən biridir. Hal-hazırda gördüyünüz kimi abidənin giriş hissəsində qazıntı aparılıb naməlum şəxslər tərəfindən. Hansı məqsədlə aparılıb məlum deyil. Mədəniyyət Nazirliyinin yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin Beynəlxalq və İctimaiyyət Əlaqələr Sektorunun müdiri bildirdi ki, bir neçə ehtimal ola bilər, amma hələlik ilkin ehtimallara görə bir qrup şəxs xəzinə axtarışına çıxıb və qazıntı da məhz buna görə aparılıb. Məsələnin araşdırılması üçün Daxili İşlər Nazirliyinə müraciət olunub. Polis əməkdaşları tərəfindən əraziyə baxış keçirilib. Hazırda araşdırma aparılır. Şəki rayonunun Orta Zəyzid kəndi ərazisində yerləşən tarixi abidədə qanunsuz qazıntı işlərinin aparılması ilə bağlı polis şöbəsinə də məlumat daxil olub. Əməkdaşlarımız tərəfindən həmin yerə baxış keçirilib və zəruri prosessual hərəkətlər yerinə yetirilib. Qeyd edim ki, tarixi abidənin hər hansısa bir hissəsi məhv edilməyib, sadəcə məbədin giriş hissəsində naməlum şəxslər tərəfindən qazıntı işləri aparılıb. Sözü gedən məsələ ilə bağlı polis şöbəsində araşdırma aparılır və həmin şəxslərin müəyyən edilməsi istiqamətində tərəfimizdən tədbirlər davam etdirilir. Xanım Mircəfərli, Rəhmən Həkimzadə, Vüqar Bəşirov, Dünya TV.